yollarına salavat zikr edin. Allahümme salli ala Muhammed ve ali Muhammed. Bu məsciddə və sair məscidlərdə Hazreti Ebu Abdillah Hüseyin aleyhissalatu vesselama əzalarlıq edirlər, əmbatlar ruhlarına, salamatlıqlarına salavat zikr edin. Allahümme salli ala baş verib və İmam Hüseyn əleyhissalam nida eləyir, kim mənə kömək eləyər, siz gedirsiniz, ona kömək eləyirsiniz. İmam Hüseynin məclisində iştirak eləmək, elə bil Həzrətin nidasına cavab verməkdir. Dünyanın başqa yerlərində də bu söz işlənir, bizim ölkədə də işlənir. Bəzən görürsən ki, möminlərin bəziləri əlbəttə bu sözü işlədirlər. Filan yerə gedək, filan məscidə gedək. Orada adama ləzzət eləyir. Yaxşı keçirdirlər. Yaxud filan yerdə filan ağa danışır, filan yerə gedək. Bu əslən məzhəbimizə, İslama uyğun belə olan bir söz deyil. Hər yerdə İmam Hüseynin məclisi var, orada iştirak edir. İmam Hüseynin məclisi məscidə görə qiymətləndirilmir. Deyilən xütbəyə görə qiymətləndirilmir. Orada çıxış edən şəxsə görə qiymətləndirilmir. Orada deyilən mərsiyəyə görə qiymətləndirilmir. İmam Hüseynin məclisi bu dəyərlə qiymətləndirir. İmam Zaman əleyhissalam bu nəzərlə baxır, bir nəfər niyyət eləsin evindən, mən gedirəm ağamın məclisində iştirak edirəm. Hələ orada xütbə nə növdədir, mərsiyə nə növdədir, mən orada ləzzət alıram, qeyri ləzzət alıram, bu sözlər olunmamalıdır. Fəqət ixlasla qurbətən iləllah. Bu oldu kifayət edir. Bəli, bəli, bəzi məclislər var, bizim ustadımız deyərdi o zaman, deyərdi biz bunda filan-filan məclislərə gelmirdik.
Soruşanda, aha, niyə gedmirdiniz? Deyirdi, qurbətən ilə Allah deyir, ixlas yoxdur. İxlas olmadığı üçün biz o məclislərə gelməyik. Bəli, bir yerdə əgər ixlas olunmasa, bilsəz əgər burada ixlas yoxdur, orada məqsəd başqa bir şeydir, gərək orada iştirak eləməyəsən. Niyə görə iştirak eləməyəsən? Sən iştirak eləməklə artıq dayaq olursan, artıq o ixlasla olmayan bir məclisə sən qüvvət verirsən. Gərək elə yerdə iştirak eləməyəsən, əgər bilsən. Yox, bilmədiyin təqdirdə, arada məscid var, ağanın məclisi var, burada da iştirak elə. Mənim ustadımdandır bu, mən hər il minbərə gedəndə bu söhbəti deyirəm, yəni bu sözü ifadə eləmişəm. Mən söylədiyim sözlər əlbəttə hamısı kitablandı, sənədləndi, amma bəzən öz ustadımdan eşitdiyim sözləri nəql edirəm. Mənim ustadım buyurubdur, ondan eşitmişəm. O deyir ki, məhərrəm ayı olur bir zaman, bir nəfər istəyir cəmiyyətə xidmət eləsin, ruhani olur, istəyir ağa İmam Hüseyn əleyhissalamın haqqında söz desin, moizə eləsin, amma yer tapmır. Bir məscidə gedir, görür ki, bu məscidin ruhanisi deyir, burada mənə. O məscidə gedir, o ruhani deyir, burada mənə. Hansı məscidə gedir, bir yer tapmır ki, orada ağa İmam Hüseynə moizə eləsin. Məyus-məyus olur, ilahi, mən necə eləyim, ağamın haqqında bir söhbət eləyim, bir moizə eləyim. Deyir, gedirmiş yoldan, daha niyyətini tutub ki, gedəm öz kəndimə, öz evimə. Görür ki, yolun kənarında bir palatka qurulub, bir çadır qurulub. Görüb, bəli, burada möminlər doludur, hamız əyləşibdir. Deyir, burada xahiş eləyərəm, burada ağam üçün, ağamın yolunda bir moizə eləyərəm. Daxil olur, görür, bəli, burada axsaqqal kişilər əyləşiblər. Deyir, icazə verirsiniz ki, ağamın haqqında bir moizə eləyib. Deyirlər, elə biz istəyirik, belə bir adam bizə moizə eləsin. Deyir, bu vaiz, bu xətib, bu ruhani keçir başa moizə eləyir. Moizəni tamamlayandan sonra oradakı axsaqqallardan biri belə sual eləyir. Ağa, sən Kərbəlada, Kərbəla hadisəsində iştirak eləyirdin, orada vardın. Bu vaiz, bu xətib əvvəl belə düşünür ki, bunu məsxərə eləyirlər. Kərbəla hadisəsi nə vaxt olub, bu harada moiz eləyir? Deyir, ağa, mən hara, Kərbəla hara? Kərbəla hadisəsi nə vaxt olub, mənim yaşımına çatmır. Bu nə sözdir, bu nə sualdir mənə verirsiniz? Deyir, axsaqqal qayıdır, buna cavab verir. Deyir, səbəb vardı soruşmaqda. Sən söylədiklərin hamısı Kərbəlada baş veribdir. Sən necə danışıbsan, Kərbəlada onlar hamısı baş verib və öz gözümüzlə görmüşük. Bu vaiz, bu xətib ikinci dəfə təşvişə düşür ki, ilahi, bu nə danışır? Bu nə danışır bu Kərbəlada? Belə bir burada, siz biriniz mənə deyirsiniz ki, biz elə Kərbəlada varıdıq, orada dediklərin hamısını eşitmişik. Burada təəccüb gəlir, axı siz necə Kərbəladaydınız? Deyir, bu sözü deyəndən sonra dedi ki, hamısı Kərbəlada olan olayları sən nöqtə bən nöqtə burada danışdın. Elə bu vaiz, bu xətib təəccüb halında olanda, baxır bir dənə də sağında, solunda görür ki, mən çörlüyün, səhranın ortasında əyləşmişəm. Burada heç kim yoxdur. İlahi, mən kimə moizə eləmişəm? Bunlar kim idilər? Bu nə sualıdır? Bu nə idi? Ondan sonra bu anlaşılır. Ustad qeyd elədi ki, cinlərmiş bunlar. Cinlər də İmam Hüseyn əleyhissalama əza saxlayırlar. Və cinlər də çox yaşayırlar. Hətta rivayətdə var ki, neçə min mələk və cinlər Kərbəlada həmişə onlar durublar. Ora gələn zəvvara dua eləyirlər. Qiyamətə qədər də dua eləyirlər. Ki, bunlar cinlərmiş, əza saxlayırmışlar. Allah da bu xətibin, bu vaizin qəlbində olan o məhəbbəti, o eşqi
bilib gətirib bunlara rast gəlib, indi moizə ilə alınırlar. Çünki niyə? İxlas vardı. İndi bir məclis ki, quruldu Ağa İmam Hüseynin adına, təbii ki, yenə də qeyd edirəm, əgər bilməsəz orada ixlas yoxdur, ya bilsəz orada ixlas yoxdur, bildiyiz halda geri orada iştirak eləməyəsən, ya bilmədiyin halda orada iştirak elə. Yenə də burada bəzi məscidə, orada mərsiyəni belə oxuyurlar, orada xətib belə danışır, bunlar çox mühümmi deyil. Mühüm budur ki, evimdən çıxanda məscidə gedirəm, qurbətən eləndə ağamın məclisinə gedirəm. O ağamın məclisinə gedəndə qurbətən iləllah ixlas ki oldu, elə bil İmam Hüseynin Kərbəlada etdiyin nidayə səs verirsən və onu dəstəkləyirsən. Sələvə zikr edir. Allahümə səllə Muhammed Ali Muhammed. Çünki İmam Hüseyn əleyhissalatu vəssalamın Kərbəla hadisəsi bir hadisə deyil ki, olub qurtardı. Yox, o cür deyil. Dünyada bəzi işlər var, bəzi əməllər var. Onlar olur, qurtarır. Yəni, xətm olur. Kərbəla hadisəsi o cür deyil. O oldu və qurtardı. Xeyr, Kərbəla hadisəsi, Kərbəla hadisəsinə oxşar hadisələr əvvəldə olub. Qabaqki peyğəmbərlərin dövründə də olubdu. Və Kərbəla hadisəsi gəldi, o hadisələri, onu oxşar olan hadisələri kamil şəkildə tamamladı. Allah onu tamamladı. Necə ki, Xatəmül Ənbiyanın Peyğəmbərimizin nübüvvətini tamamladı, buyurdu bundan sonra Peyğəmbər yoxdur. Kərbəla hadisəsini də tamamladı, amma onu bir haqqın meyarı, batilin meyarı kimi saxladı. O bitmir, o gedir. O qiyamətəcən gedəcək. Və görürsünüz, bu zamanda biz varıq. Bizdən qalmaq ki, milyonlarla insanlar olub, onlar da əzə saxlayıblar. Və bizdən sonra da gələnlər də saxlayacaqlar. Çünki haqq və batilin meyarıdır. Bu, bunun üçündür. Kərbəla hadisəsinin olan yerdə, məclisdə, İmam Hüseyn ağanın məclisində iştirak eləmək bunun üçündür ki, sən haqqını və batili ayırt eləyə biləsən. O meyarları tutasan, onu tutasan və həyatında tətbiq eləyəsən, bunun üçündür. Elə gəldin, iştirak elədin, ağanın səsinə səs verdin, amma ona əməl eləmək lazımdır. O əməl eləmək üçün Allah bu hadisəni saxlayır, bunu bitirmir və elə gedəcək qiyamətə qədər. Günlər, illər gedəcək, bu məscid dağılacaq, yeni məscid tikiləcək, amma bu hadisə, bu məclis qalacaq və davam edəcək. Baxın, İmam Səccad əleyhissalatu vəssalamdan, dördüncü imamdan da rivayət, İmam Səccad əleyhissalam buyurur, mən atamla, yəni İmam Hüseyn əleyhissalam Mədinədən çıxanda əhli əyalı ilə, uşaqları ilə, onlar getdilər Məkkəyə və Məkkədən də çıxdılar, Kufəyə tərəf gedirdilər. Hacılar bilirlər də, gedənlər bilirlər. Uzun bir məsafədir. İmam Səccad əleyhissalatu vəssalam buyurur, biz Məkkədən ki çıxdıq Kərbəlaya tərəf, Kufəyə tərəf, ərəblər mənzil və mənzil deyir. Yəni biz o yerləri keçə-keçə, atam İmam Hüseyn hər dəfə Həzrəti Yəhyanı zikr eləyərdi. Yəhyanı zikr eləyərdi və özü ilə Yəhyanı müqayisə eləyirdi. Və hər dəfə zikirlərində bir söz deyərdi. Yəni oturardıq bir mənzildə, ağam bir söz deyərdi. Və bir müəllif bir kitab yazıbdı. Bu kitabda Həzrəti Yəhya ilə Həzrəti İmam Hüseyni müqayisə eləyir. Buyurur, Yəhya ilə İmam Hüseyn əleyhissalatu vəssalamın dünyaya gəlişi, dünyada olan xüsusiyyətləri eynidir. Onları bir-bir müqayisə edir. Amma şəhadətə yetişməkdə Həzrəti Yəhya ilə İmam Hüseynin şəhadəti fərqlidir. Dünyada olan dünyaya gəlişinin o sifətlər ki var, onları o xüsusiyyətlər var deyir, eynidir.
Amma da dünyadan gedəndə şəhadətə yetişəndə fərqlidir. Bir neçə dənə xüsusiyyətlərin yazmışam. Deyir Həzrəti Yahya anasının bətnində 6 aylıq idi dünyaya gəldi. Yəni anası 6 aylıq hamilə olduğu zaman Həzrəti Yahya'ya onu dünyaya gətirdi. Və eyni zamanda İmam Hüseyn əleyhissalam da xanım Zəhra ki hamilə qalmışdı 6 ay dünyaya gətirdi. Deyir bunların ana bətnində olmağı hər ikisi 6 aylıq olublar. İkinci xüsusiyyət Həzrəti Yahya'ya dünyaya gəlişində Allah təbarikə və təala onun atasına xəbər verdi. Yəni Zəkəriya peyğəmbərə xəbər verdi. Məsələn Quran ayəsidir. Məryəm surəsinin 77-ci ayəsidir. Məryəm surəsinin 7-ci ayəsində Allah buyurur ki: "Bismillah ya Zəkəriya, enna nuvəşşürükə bi gulamin ismu Yahya." Ey Zəkəriya, biz sənə bir oğlan uşağının dünyaya gəlmək müjdəsini veririk. Adı da Yahya'dır. Məsələn, Həzrəti Yahya ki dünyaya gələcəkdi, Allah təbarikə və təala atası Zəkəriya peyğəmbərə xəbər verdi. Eyni zamanda İmam Hüseyn əleyhissalam da dünyaya gəlməmişdən qabaq Cəbrəil nazil oldu ki, rivayətdə budur. Cəbrəil nazil oldu peyğəmbərə və peyğəmbərə xəbər verdi. İnnallaha yuqrihu aleykəssalam və yubəşşürükə bimuludin yuladu min Fatimə taqduluhu ummətükə min bədik. Eyni İmam Hüseyn əleyhissalamın da dünyaya gəlişini Cəbrəil nazil olur peyğəmbərə buyurur. Ey peyğəmbər, Allah sənə salam söyləyir və sənə müjdə verir. Bir mövludun dünyaya gəlməyinə o mövlud, yəni o uşaq dünyaya gələr xanım Zəhradan, yəni qızın xanım Zəhradan dünyaya gələr. Təqdurluğu ümmətük min bədik. Sənin ümmətin səndən sonra onu öldürəcəklər, qətlə yetirəcəklər. Allah canına lənət eləsin. Baxın, Həzrəti Yahyanın dünyaya gəlişini Allah xəbər verir. Həzrəti İmam Hüseynin də dünyaya gəlişini Allah xəbər verir. Bəs bu cəhətdən də bunlar birdirlər. Və eyni zamanda rivayət nəql olunur İmam Muhammed Baqir əleyhissalamdan buyururlar, Yahyanın üzü, cəmalı çox nurani idi. Çox nurani idi. Hətta buyururlar ki, rivayətdə Kanəllə beytu yuziu bi nuri. Həzrəti Yahya evə daxil olanda əgər evdə şam olmasaydı, işıq olmasaydı belə, Həzrəti Yahyanın üzünün nuru o evi işıqlandırardı, ziyalandırardı, işıqlanardı. O qədər onun üzü nurlu idi. Eyni zamanda Həzrət buyurur, İmam Hüseyn əleyhissalam da o cür idi. Əyinmənin içində İmam Hüseyn əleyhissalamın üzü bir nur vardı. Hətta buyururlar ki, ləqəd şəğələni nuru vəcihi və cəmalu heybətihi ənil fikrə ən qətli. İmam Hüseyn əleyhissalamı görənlər, İmam buyurdu, İmam Hüseyn əleyhissalamı görənlər, onun nuru o qədər gözəl idi, onun cəmalı, onun siması o qədər gözəl idi, o qədər nuru idi. İnsan onu baxanda da qətlini, aşuranı unudurdu. Elə ancaq fikri qalardı Həzrətin o nuri cəmalında. Yəni kimsə görsə İmam Hüseyn əleyhissalamın o nuri cəmalını da Kərbəla hadisəsini unudur, fikri qalır. İnsan bir gözəlmiş simanı görəndə elədir də fikri qalır orada. İmam Baqir əleyhissalam vurdu Həzrətin nuru bu qədər gözəl idi. Necə Həzrəti Yahya idi? Bu da o cür idi. Və eyni zamanda dördüncü xüsusiyyət Həzrəti Yahya ilə İmam Hüseynin arasında tarix nəql edir, deyirlər Həzrəti Yahya heç vaxt sevinməzdi. Ha vaxt ki sevinc gələrdi ona, sevinc çox qısa olardı, təzədən hüznə, qəmə, qüssə dönərdi. Niyə? Çünki zamanı bir zaman idi, mən istəmirəm Həzrəti Yahyanın tarixini danışam, zaman bir zaman idi ki, zülüm o qədər çox oldu ki, elə istəyərdi o Peyğəmbər biraz, məsələn, sevinc ola, üzündə o tez dönürdü kədərə.
Olurib bəzi görsən insanlardan var, deyir, mən heç sevinmirəm. Hələ qəm, qussa basır, bu işim düzəlir, oradan xarablanır, o düzəlir. Görsən insan heç bir rahatlıqla oturub bir sevinc əldə eləyə bilmir. Deyirlər, Həzrəti Yahya o cür idi. Eyni zamanda İmam Sadiq ağa buyurur, İmam Hüseyn də o cür idi. Həmişə qəm, qussa olardı. Elə ki, elə istəyərdi, bir sevinc əldə eləyə, tez dönərdi, məhzun olardı, qəm, qussa olardı. Pəs bu cəhətdən də bunlar bir idilər. Beşinci xüsusiyyət, İmam Səccad əleyhissalat və səlam nəql eləyir, deyir, atam bunu nəql elədi. Məkkə ilə Kufə arasında olan o yolda dedi ki, Həzrəti Yahyanın başını zinazadələr kəstilər, apardılar zinazadələrə, mənim də başımı zinadan əmələ gələnlər kəsib aparacaqlar zinazadələrə. Bəs bu cəhətdən də bunlar bir oldular. Amma daha o tərəfə keçmirəm, bunların qətilləri fərqli idi. Çünki xülasəsini deyirəm, nəql edirlər Həzrəti Yahyanın qətli necə baş verdi, o çox yüngül idi. İmam Hüseyn əleyhissalamın qətli çox şiddətli idi. Sələvat zikrinə. Allahümme səllə Muhammed alim Muhammed. Səbəb nə idi? İmam Hüseyn əleyhissalamın qətlinin səbəbi nə idi? Və kimlər idi bu işdə? Belə deyək, əsas iştirakçılar kimlər idi? Qısa deyəcəm söhbətimi, inşallah bu gecə Əli Əsfər gecəsi eləyəcək, təvəssül eləyərik, müşkürlərimizdə inşallah həllini istəyərik. Yazırlar tarix, İmam Hüseyn əleyhissalam bu günü, Məhərrəm ayının 8-ci günü idi. Gördü, Ömər ibn Səd tərəfindən artıq böyük bir quşun, böyük bir silahlılar hamısı yerləşdirir. Tarixdə yazırlar, bu gündən qabaqçı gün, Məhərrəm ayının 7-ci günü gecə İmam Hüseyn əleyhissalam Ömər ibn Sədlə görüşmüşdü, söhbət eləmişdi. Dedi ki, siz ki qabağıma çıxıbsınız və istəyirsiniz mən Kufəyə gedim, gedməyim, gedmirəm. Mən burada qayıdıram, gedirəm. Gedirəm başqa bir yerə. Və Ömər ibn Sədlə İmam Hüseyn əleyhissalamı çox yaxşı tanıyırdı. Uşaqlığından və Peyğəmbərin onun haqqında söylədiyi sözləri çox yaxşı işitmişdi və bilirdi. Və tarix yazır ki, səhəri oldu, artıq Məhərrəm ayının 8-i, yəni bugün İmam Hüseyn əleyhissalam gördü, yox, bu qoşunlar artıq yerləşirdirdi burada, artıq burada qan tökülər. Həzrət ikinci dəfə adam göndərdi, dedi Ömər ibn Səd gəlsin, biz onunla yenidən danışaq. Və danışıq elədilər. Danışıq eləyəndən sonra dedi Ömər ibn Səd, mən artıq buradan qayıdıram. Mən Kufəyə gedmirəm. Mən artıq gedirəm başqa bir ölkəyə. Və yazırlar ki, Ömər ibn Səd bu sözü ki, Həzrətdən eşitdi, bir məktub yazdı İbn-i Ziyada. İbn-i Ziyad da Kufənin valisi idi. Kufədə olanlar Kərbəlailər bilirlər. Məktubun məzmunu bundan ibarətdir. Ömər ibn Səd yazdı ki, İbn Ziyad, daha işlər həll oldu. Daha İmam Hüseyn Kufəyə gedmir, daha o insanlar ki çağırıblar ora gedmir, daha işimiz həll olub, bu qayıdıb başqa yerə gedir. Belə bir məzmunda hamısı var kitabda, yazdı, göndərdi İbn Ziyad. İbn Ziyad bunu sarayda oxuduqda dedi, da işlər həll olubdu, da xeyrə doğru gedir. Allah şümri zilcovcana lənət eləsin. Allah öz rəhmətini ondan uzaq eləsin. O qayıtdı ki, İbn Ziyada sən belə düşünürsən ki, iş bununla həll oldu. Əgər İmam Hüseyn Kərbəladan qayıtsa, başqa yerə getsə, o güclənəcək. O adam toplayacaq, sonra sən ondan gücün çatmaz. Dedi, yolu nədir? Dedi, yolu budur ki, ya o sizi rəhbər bilməlidir, sizə beyyət eləməlidir, o və onun yanındakilər sizin əmrinizdən çıxmamalıdır, ya da qətlə yetirilməlidir. İbn Ziyad bunun sözünü qəbul elədi və bir məktub yazdı Ömər ibn Sədə, verdi Şümri Zülcuhtəmə. Dedi ki, bunu apar Kərbəlada,
ver Ömər İbn-i Sədə. Onun da məktubunun məzmunu bu idi ki, Ömər İbn-i Sədə, mən səni ora göndərməmişəm İmam Hüseynlə müqavilə bağlayasan. Mən səni ora göndərmişəm, ya onlar beyyət edib, mənim əmrimi qəbul edib, onları diri-diri bura gətirməlisiniz, əks halda vuruşmalısınız, başını gətirməlisiniz. Və Şümr bunu Ömər İbn-i Sədə təqdim edəndə, dedi Ömər İbn-i Sədə, bu işi icra edə bilməsin. Mən bu işi icra edirəm. Nə idi səbəb? Və Ömər İbn-i Sədd də bunu qəbul elədi. Dedi, icra edirəm. İki dənə amil idi. İki dənə bədbəxt amil səbəb oldu Kərbəla hadisəsinin törənməyinə. O iki amil biri nə idi? Dünya məhəbbəti. Ərəblər deyirlər, hobbu dünya, dünya məhəbbəti. Dünyada eyş və işrətlə yaşamaq. Ömər İbn-i Səd belə düşündü ki, mənə mülklər verirlər, mənə valilik verirlər, mən əldə pul edəcəyəm, yaşayacağam. Bu bir səbəb. İkinci səbəb, hubbur rəyasət. Rəyasət məhəbbəti, eşqi ki, mən vali olacağam, mən sərkərdə olacağam, mən böyük olacağam, mən ağa olacağam. And olsun Allaha bu iki xüsusiyyət, əgər birimizdə olsa, biz də elə Ömər İbn-i Sədin tayıq. Fərqi yoxdur, hələ bir cür olur. Biri evində istəyir rəyasətliyə eləyə, biri qonşuluqda istəyir, biri məclisdə istəyir, biri məktəbdə istəyir, biri zavodda istəyir, hələ bir yerdə istəyir. Bu iki dənə xüsusiyyət olsa, biz elə Ömər İbn-i Sədin tayıq, Şümrin tayıq, İbn-i Ziyadın tayı, rivayətdə buyururlar ki, bu iki dənə səbəb, hobbu dünya və hobbu rəyasə, bunlar ikisi səbəb oldu Kərbəla hadisəsinin yaranmağına. Bizim ustadımız deyərdi ki, bu hobbu rəyasət, hobbu dünya o qədər pis bir xislətdir ki, insan öz atasını da öldürər. Öz qardaşını da öldürər, öz əzizini də öldürər. Necə ki, tarixdə bu olubdur. Öldürüblər də, tarix də yazıb öldürüblər. Bu iki dənə amil səbəb oldu İmam Hüseyn əleyhissalatu vəssalamın şəhadətinə və Kərbəla hadisəsinin baş verməyinə. Amma bir şəxsdən sizə məlumat verəcəyim ki, baxın o şəxsə, o şəxs öz tayfasının böyüğü idi, öz tayfasının rəisi idi, öz tayfasında hörmətli bir kişi idi. Amma o onların hamısını qoydu kənara, dedi, mən ağam İmam Hüseynə xidmət eləyərəm. Sələva zikr edəyim. Allahümme səlli əla Muhammed, ali Muhammed. Kim idi o şəxs? Kim idi o cəngavər? Kim idi o şəxs bugün Bakıda Şah Hüseyn məscidində ondan zikr olunur? Baxın, o şəxs kim idi? Kim idi o şəxs bugün Kərbəlailər İmam Hüseyni ziyarət eləyib, üç addım o yana keçib onu ziyarət eləyirlər? Kim idi o şəxs? Ay, rəyasət yaxşı idisə elə rəis idi. Başçı yaxşı idisə elə başçı idi. Tayfa yaxşı idi, tayfa başçısı idi. Amma hamısını onları qoydu kənara. O şəxs Həbib İbni Muzahir ya Məzahir idi. 80 yaşında bir qoca kişi idi. Buyururlar ki, rivayətdə İmam Hüseyn əleyhissalatu vəssalam Məhərrəm ayının ikisi idi, Kərbəlaya çatan kimi neçə nəfərə məktub yazdı. Bir məktubda Həbibə yazdı, Kufəyə yazdı. Həbibə yazdığı məktubun ümumi xülasəsi bu idi. İmam Hüseyn əleyhissalam buyurdu, ey fəqih, ey öz dinində alim olan Həbib, əgər mənə məhəbbətün var, əgər məni istəyirsənsə, özüvi tezgil ilə Kərbəlaya çatdır. Tez bir surətdə özüvi Kərbəlaya çatdır. Məktub gəldi, çatdı Həbibə. Amma Həbib bu məktuba reaksiya vermədi. Heç eytimad elə. Həbibin tayfası böyük bir tayfa idi. Hamısı Həbib İbn-i Muzahiri Əsədi,
Əsəd qəbiləsinin böyük başçısı idi, tayfa başçısı idi. Hamı yığışdılar Həbibin ətrafına. Dedilər, Həbib, nə cavab verirsən Peyğəmbər oğluna? Dedi, mən qoca kişiyəm. Mənim indi vuruşmağa halım yoxdur Kərbəlaya gedəm. Nə üçün belə deyir? Rivayət yazır ki, Həbib öz tayfasına inanmırdı. Bilirdi ki, onun tayfasının içində cəsuslar var. Onlar gedib İbn-i Ziyada xəbər verəcəklər. Onlar mani olarlar Həbiblə Əbu Abdillah Hüseyn arasında olan məhəbbətə. Demədi, tayfa ha israr elədi, Peyğəmbər oğludur, dedi, yo, mən qoca kişiyəm, mənim qılıc vurmağa halım yoxdur. Tayfa dağılıb getdi, Həbib gəldi evinə, gördü xanımı ağlayır. Dedi, niyə ağlayırsan? Dedi, sən Peyğəmbər oğlunu cavabsız qoydun. O səndən kömək istədi, sən onu cavabsız qoydun. Dedi, bəli. Dedi, niyə səbəb nədir? Dedi, mən qoca kişiyəm. Əgər getsəm Kərbəlaya, məni öldürərlər. Səni əsir apararlar, evimizi dağıdacaqlar, olan olmamızı aparacaqlar. Xanım buyurdu, vay olsun sənə Həbib. Dedi, Həbib, mən razıyam, məni əsir eləsinlər, evimizi dağıtsınlar, olan olmamızı aparsınlar, amma sən get Peyğəmbər oğluna cavab ver. Get Peyğəmbər oğlunun yanına. Dedi, yox. Niyə deyirdi Həbib? Yoldaşına da inanmırdı. Dedi, qadındır, Allah-dallar cəsusluq eləyəcək. Həbib keçdi otağına, bir də gördü xanımı öz başının məqnəəsin, bizdə kəlağayı deyirlər də, məqnəəsin götürdü, gətdi, atdı Həbibin başına. Dedi, Həbib, kaş gərək mən kişi olaydım, qadınlara cihat vacib deyil, kaş gərək mən kişi olaydım, gedərdim ağamın xidmətinə Kərbəlaya, amma sən kişisən, sən gedmədin, gələ bu məqnəni sal başıma, otur evdə. Həbib bunu görəndə inandı, yəqin elədi, yox, xanımı artıq İmam Hüseyni istəyəndi. Dedi, ey, filan qız, filan kəsin qızı, mən gedəcəyəm Kərbəlaya, amma məqsədim təqiyyə idi. Məqsədim qorunmaq idi, Kərbəlaya özümü çatdırmaq idi. Yazır tarix, Həbibin bir qulamı vardı. Çıxdı Kufəyə, gördü Kufədə dəmircilər hamısı qılınc itliyirlər. Ərəblər seyqəl deyir, qılıncın ucunu parıldadırlar, zəhər qatırlar. Dedi, nədir? Dedi, Kərbəlaya gedirlər İmam Hüseynlə uğraşmağa. Həbib öz qılıncını verdi qulamına, dedi, filan yoluna get filan yerə. Kim səndən soruşsa hara gedirsən, deyilən gedirik Kufənin kənarında əkinəcək yerimiz var bu. Özü də atın da verdi qulamına, Həbib özü tamam ayrı bir yoluna, gizlin bir yolla gəldi çıxdı ora. Bir də gördü qulamı ata deyir ki, ey Allahın heyvanı, ağam bilirəm hara gedir, kaş ağam məni də apar. Həbib gördü, qulam bunu bilir və qulam bir məhəbbət edib İmam Hüseynə, atla bu cür yalvarış edir. Həbib gəldi atı alanda, minəndə qulam yapışdı ayağından. Dedi, ağamsan, bilirəm hara gedirsən, nə olar? Həbib dedi, səni azad elədim, hara gedirsən, get. Dedi, yox, məni də apar özündən, məni də qoy bu atın üstündə, apar Kərbəlaya, qoy mən də o feyzə yetişim. Qoy mən də ağamın qabağında özümü görüm. Həbib gördü, qulam bu məhəbbətlə, bu ixlasla deyil, onu da qoydu atın üstünə, artıq yollandı Kərbəlaya. Deyir, Kərbəlaya yetişəndə Həbib İmam Hüseyn əleyhissalatu vəssalam artıq Aşuraya yaxınlaşıbdı, gedənlər gedibdi. Gördülər, o çadırlaya bir qovğa düşdü, biri deyir, səlamu aleykum, birisi deyir, aleykum salam. Eşitdi xanım Zeynəb, bu sözü eşitdi xanım Zeynəbin çadırı o tərəfdə, dedi, kimdir, dedilər, Həbib gəlibdir, dedi, niyə, dedi, kömək eləməyə gəlib, dedi, mənim səlamımı yetirin Həbibə. Həbib onda dedi ki, dedi, mən kiməm Peyğəmbər balası, Əliyinin qızı mənə salam deyir, ilahi, bu nə səhnədir, bu nə səhnədir. Həbib o yaşda kişi Həbibi qətlə yetirdilər. Rivayətdə var ki, deyirlər, Həbib qətlə yetişəndən sonra banəl-i inkisar fi vəcəl-i Hüseyn.
gördüler İmam Hüseyin'in çöhresinde bir tane kussa geldi. Bir tane kussa geldi. Çünkü Habib o cür imanla geldi. İmam buyurdu, Habib'in cenazesini getirdiler. Buyurdu, ya Habib. Laqad kunta fazilan taqdimul Qur'an fi leylatin vahide. Ey Habib, sen necə fəzilətli bir kişiydin. Sən bir gecədə bir Qur'anı xətm eləyərdin. Sən necə insanıdın. Sən bu yaşda gəldin, yetişdin və şəhadətə yetişdin. Artıq İmam Həbibin cənnətlik olmağını xəbər verdi. Buyurdu Həbib, sən özünü cənnətlik elədin. Çünki Həbibin tarixi vardı. Həbib Peyğəmbərin sözlərini eşitmişdi. O tarixçəni danışmaq istəmirəm. Deyirlər, Həbibin başını bir nəfər kəsdi, digər bir zalim dedi ki, Kufəyə başlar gedirdi, digər bir zalim dedi ki, nə olar, elə sən kəsibsən, məni də şərik elə, qoy mən də özümə ənam alım. Gətirdilər Kufəyə, Həbibin tayfası çıxdı, Həbibin başı nizədə, Həbibin deyirlər, bir oğlu var idi, Qasim, həddi buluğa təzə yetişmişdi. Deyirlər, o uşaq düşdü o zalimin dalıyca, o başı fırladırdı, girirdi saraya, oğlu dalıyca. O hara gedirdi, o oğlan da Qasim də düşmüşdü, atası yaşlı, özü cavan uşaq, düşmüşdü dalıyca. Axırda bu zalim dedi bu uşağa, nədir dalınca düşübsən, mən hara gedirəm, sən dalınca gəlirsən. Dedi, bu mənim atamın başıdır, əgər versin onu dəftir. Dedi, vermədi, dedi ki, mən hələ bunu cövlan eləyirəm küçələrdə ki, mən ənam alım. Və buyururlar, o zalim ta o zamana ki, qalmışdı. Məsəb İbn-i Zübeyr ki, hakimiyyətə gəldi Kufədə. O uşaq o zamanda müharibə oldu, o zalimin başını kəsdi, öz atasının qisasını aldı. Səlavat zikr edin. Allahümme səlavat. Görürsünüz Həbibin qəbri haradadır. Görürsünüz İmam Hüseyn əleyhissalamı ziyarət edən kimi 3 metrə o yana keçirsən Həbibin qəbri ziyarət edirlər. Görürsünüz bunu. Bu Allah təbarikə və təala bizə söylədi ki, bu sözlər imamlar, peyğəmbərlər tək nəzəriyyə deyil. Bunlar təcrübədir, bunlar gözümüzün qabağındadır. Düşünmə bugün Kərbəla yoxdur, bugün İmam Hüseyn yoxdur, bugün Həbiblər yoxdur, vardılar. Hamısı vardılar. O vaxt ayrı səhnə idi, bugün ayrı səhnədir. Haqq və batilin meyarıdır Kərbəla. Ona görə o qurtulmaz. O qalın, o aradan getməz. O davam eləyəcək. Qiyamətə qədər davam eləyəcək. Həbib belə kişi oldu. Ömər ibn Səd elə kişi oldu. Şümr elə kişi oldu. Görürsünüz nə qədər fərq var? Ölmək onsuz da öləcək də, İmam Hüseyn əleyhissalam Mədinədən çıxanda cinlər, mələklər, qohumlar, mədinəlilər hamısı töküldülər, aha gedmə Kərbəlayı, gedmə, dedi, niyə gedməyim, dedi, öldürərlər səni. Aha, bu ayəni oxudu, dedi, Allah Quran-ı Kərimdə buyurur, siz harada olursunuz, olun, onsuz da ölüm sizi haqlayacaq. Vəlub kontun fi burucin müşəyyədə. Belə möhkəm qalaların içində də olsaz ölüm sizi gətir, gələcək, dəhk eləyəcək. Dedi, ölümlə məni qurtuzdurursunuz. Onsuz da öləcək də. Bir var ki, 100 il, 150 il, 110 il, 80 il yaşasan, yaşayasan, şərəfsiz yaşayasan, bir var ki, 50 il, 40 il, 60 il şərəfli yaşayasan. İmam buyurdu, bunların fərqi var. Onsuz da ölüm öləcək, onda da öləcək, bunda da öləcək. Amma bu fərqlər var. Ona görə imam ölümdən qorxmadı. Və İmam Hüseyn əleyhissalam Kərbəlada neçə dənə səhnə var. Düzdür, həmişə məclislərdə, məsciddərdə deyirik, ağlayırıq, amma tək deyib ağlamaqdır. O səhnələrin özündə bir dərs var insan üçün. İnsan o səhnələrdə özü üçün dərs götürür, necə ki, imamın sözündən insan dərs götürür. O səhnələrdən biri bu idi.
O zaman idi ki, İmam Hüseyin əleyhissalatu vəssalamın yaxınları hamısı şəhadətə yetişmişdi. İmam Hüseyin əleyhissalam gəldi xeymənin qabağına, çadırın qabağına, xanım Zeynəbə müraciət elədi və navilli və lədiyəs-səğir, ya titliyəs-səğir, fərqi yoxdur. Ki, bacı, o balaca körpə uşaq mənəmir. Baxın, diqqətli olmaq lazımdır, baxın bu səhnəyə. Xanım Zeynəb buyurdu, nə edirsən onu? Dedi, neçə gündür daha suyu da kəsiblər, onu aparıram meydana. Bəlkə bir qurtum ona su verdilər, ona görə aparıram. Xanım Zeynəb buyurdu, qardaş, onlar bu qədər cinayət elədilər, hamısını qətlə yetirdi. Yəni, onlar su verəcəklər. Həzrət buyurdu, məqsədim var burada. Əli Əsqər körpə 6 aylıq gəldi durdu onların qabağında, tutub qucağına, buyurur, Həzrətin neçə kəlməsi var, bir kəlməsini yazmışam, Ya qovm, illəm tərhəmuni fərhəmu hazət devr. Buyurdu, ey, özünü müsəlman hesablayan bu qovm, ey, bu dəstə insan, mənə hörmət eləmirsinizsə, mənə rəhm eləmirsinizsə, bu uşağa rəhm eləyir, bu körpədir, buna bir qurtum su verir. Məqsəd burada tək su deyil, ha, İmam Hüseyin əleyhissalam imam idi, gələcəyi də bilirdi, elmi qeybi var idi. Həzrət bildirmək istəyirdi ki, ey illərdən sonra gələnlər, bilin və agah olun, mən hakimiyyət uğrunda vuruşmağa getməmişəm, mən onlarla vuruşmağa getməmişəm, mən qan tökməyə getməmişəm, mən ixtilaf yaratmağa getməmişəm, mən müharibə eləməyə getməmişəm. Əgər getsəydim, Əli Əsqərlə getməzdim və onlar bu vəziyyətdə, bu dəstə ilə, bu silahla gəliblər, onların məqsədi başqadır. Həzrət bunları bildirmək istəyirdi, tək bir qurtum su döyüldü. Onlar imamın bu sözünün cavabında cinayət elədilər, Əli Əsqəri oxladılar. Və Həzrət bununla onların iç üzünü açdı ki, baxın, ha, bunlar özlərinə müsəlman deyib, Quran əhli bilib, Peyğəmbər ümməti bilib, bax, bu cinayət edirlər. Əli Əsqər onları qılınc vurmurdu ki, Əli Əsqərin qüvvəsi yox odur ki, bax, bunu niyə öldürdünüz? İmam bunu bildirmək istəyirdi ki, onların zülmünün şəddidliyini bildirmək istəyirdi. Ay sonradan gələn insanlarda bunları bəraət qazandırmıyor. Bu məsələnin bir tərəfi, ikinci tərəfi imam son nöqtədə də istəyirdi ki, onlara nicat verə, onlara demək istəyə ki, bu körpə uşaqdır, bəlkə də birinin ürəyi yana keçə, bu yana, o bu yana keçən hidayət tapa. İmam istəmirdi onlar hamı cəhənnəmli yola, istədi ki, onlardan heç olmasa bu uşağı görər, ürəyi yana, keçə bu tərəfə, bu cənnətli yola, cəhənnəmli yola, istəyir ki, nicat verir onlara. Bir mənası da o idi. Sələvaz zikri. Zaman keçdi, bir zaman gəldi Muxtar-ı Səqəfi, Allah rəhmət eləsin, qiyam elədi Kufədə. O zalimləri Kərbəlada İmam Hüseynə zülm eləyənləri bir-bir onları gətirdi, məhkəmə qurdu, sorğu-sual elədi. Ta gəldi bir şəxsə, rivayət yazır ki, bir şəxs var idi, Əbu Xəliq, künyəsi Əbu Xəliq idi. Bu da Kərbəlada olanlardan idi. Bunu da tutdular, gətdilər Muxtarın yanına. Muxtar oturmuşdu, dedi, Əbu Xəliq, Kərbəlada idi, dedi, bəli. Dedi, bəli, əmir, Kərbəlada idim. Dedi, o səhnəyə şahid oldun, dedi, bəli. Dedi, sən nə edirdin orada?
Dedim, mən durmuşdum əmir. Ömər ibn Səd'in tərəfində durmuşdum, amma vuruşmadım. Dedi, Muxtar dedi, indi mənə danış görüm. Elə bir səhnə oldu ki, sənin ürəyin yansın İmam Hüseynə. Ürək sızlasın, narahat olasın. O hansı səhnə idi? Elə bir səhnə oldu. Dedi, bəli, əmir, oldu. Dedi, hansı səhnə idi o? Dedi, səhnə o səhnə idi ki, İmam Hüseyn əleyhissalamın yaxınları hamısı şəhadətə yetişirlər. İmam Hüseyn tək qalıb. Bayaq sizə nəql elədiyim. Getdi, bir uşaq gətirdi çadırdan. O uşağı qucağına tutdu. Müraciət elədi. Dedi ki, sizdən biriniz vardı ki, buna bir qurtum su verə. Onun cavabında Ömər ibn Səd işarə elədi hər mələyə. Allah lənət eləsin o hər mələyə. İşarə elədi. İşarə eləyəndə hər mələ dedi ki, o qara bənzər ağappaq boğazı deyirsən, Əli Əsqərin boğazını, dedi, bəli, deyir, hər mələ oxladı. Əli Əsqər İmam Hüseynin qucağında çapalandı, köpək idi, çapalandı və onun qanını götürdü, Həzrət ovcuna göyə atdı. Dedi ki, ilahi, mən razıyam buna, bu qədərə mən razıyam. Muxtar bunu eşidəndə qəş elədi. Özünə gələndən sonra dedi, Əbu Xəliq, davamı var, dedi, var. Dedi, hələ bundan bətəri var. Dedi, sonra nə oldu? Dedi, heç nə qayıtdı, o uşaq qucağında əbasını örtdü üstünə. Qayıtdı xeymələrə tərəf. Deyir, mən şahid edim, baxırdım. Xeymənin qabağına bir ucaboy çadrada, niqabda bir xanım çıxdı. Deyir, imam getdi, o çıxanda imam qayıtdı. Təzədən qayıtdı əvvəlki. İlahi, bu niyə qayıtdı, düşünmədim. O xanım da deyib durubdu o çadırın qabağında. Qayıdanda Həzrət təzədən qayıtdı. Bura hara qayıtsın da, bu tərəf düşmənlər, bu da meydan. Təzədən bu uşaq yenə əlində qayıtdı. Yenə də o xanımı gördü, təzədən qayıtdı. Muxtar dedi, Əbu Xəliq, niyə eləyirdin, nə səbəb edin? Dedi, əmir, mən düşündüm, bu utanırdı, o uşağın anası idi. Elə qəlbim sızladı, ata ola, körpə balası ola, anasından utana uşağı verə bilməyək. Elə deyir, qəlbim sızlandı, dedim, ilahi, kaş mən öləydim bu səhnəni görməyəydim. Muxtar dedi, Əbu Xəliq, danış sonra da oldu. Anasına verdi bu uşağı, dedi, yox, əmir, verə bilmədi. Gəldi qılıncın ucuyla, yeri qazda Əli Əsqəri orada dəfn elədi. Utandığından xeyməyə gedə bilmədi. Muxtar dedi, Əbu Xəliq, sonra nə oldu? Dedi, imamızını da öldürəndən sonra hərə bir baş götürdü. Bir nəfər var idi, Əbu Əyyubi Qənəvi, ona baş çatmadı. O dedi, neyim, mən də özümə hədiyə alım, Əli Əsqərin meydini qəbirdən çıxardı onun başını kəsdi. Onun başını bədərindən üzrü, o körpənin dizəyə vırdılar. Muxtar dedi, sonra da oldu, dedi, Kufəyə gəldilər. Kufənin sarayında İmam Hüseynin başını qoydular, Əli Əsqərin başını qoydular. Gördülər İmam Hüseynin gözlərində baxır Əli Əsqərə. Nəzəri ondadır, deyir, əmir, elə öldüm, dedim, kaş bu hadisələri görməyədim. Kərbəlada, deyir, mənə ən çətin hadisə bu idi, ən sızıqan hadisə bu idi. Ələ lənətullahi ələ qovmət zalimin. Allah bu zalimlərə lənət eləsin. Kimin nə hacəti var, kimin nə ehtiyacı var, Allah bu gecənin xatirini həll eləsin. Allah zalimləri dünya və axirətdə öz rəhmətindən kənar eləsin. Allah sizləri Əbu Abdillah Hüseyn əleyhissalatına məşhur eləsin. Nə
çətinlikləriniz, müşkülləriniz var, Əli əsgər ağanın əli ilə müşkülləriniz həll eləsin. Gələn günlərinizi xeyirli eləsin. Bu məclisləri Allah bizə çox görməsin. Allah təbarikə və təala sizin ömrünüzə bərəkət versin və sizləri həmişə İmam Hüseyn ağanın məclisində qərar versin. Peyğəmbər ağa, Peyğəmbərə salavat zikr.